Bir il öncə, artıq bu günlər və bu saatlarda Azərbaycan öz ard-arda gələn qələbə xəbərlərinə sevinirdi. Tam bir il öncə Azərbaycanın hansısa ailəsinə, hansısa ocağına şəhid xəbəri, qazili xəbəri gəlirdi. Biz bu günləri çox fəxarətlə, çox qürur hissi ilə yaşadıq və bir il sonra artıq 2-ci Qarabağ müharibəsində zəfər dolu şanlı günlərimizin bir illiyini qeyd edirik. Bugün bu münasibətlə elə studiyamızda Bakı Dövlət Universiteti Mədəniyyət Yaradıcılıq Mərkəzi və Jurnalistika Fakültəsi Tədris Dili Radio Studiyasının birgə layihəsi olan Zəfər Yolu Verilişinin studiyasında daha bir 2-ci Qarabağ müharibəsi iştirakçısı qazimiz var. O Kərimov, Şərifov Kərim düzdür istəyirəm. Xoş gördük sizi Kərim. Xoşunuza gəlin. Minnətdarıq studiyamıza gəldiniz. Bugün bizimlə bir il öncə qayıdacaqsınız və o günləri, o rəşadətli günləri, şərəfli günləri bir yerdə sizinlə daha dərindən xatırlayacaq. Siz aprel və iyul döyüşlərində iştirak etmişsiniz və 2-ci Qarabağ müharibəsində də könüllü olaraq qatılmışsınız. Yəqin ki, danışacaqlarınız çoxdur, xatirələriniz çoxdur. O günləri daha dərindən hiss eləmişsiniz. Çünki ta əvvəldən istəyərdim başlayaq. Siz bir il öncəni necə xatırlayırsınız? Bir il öncə, deyəndə, lap əvvəlindən də aysın olar. Əlbəttə olar. Adım Şərifov Kərim, salam oldu. Özüm Suraxan rayonu Əmircan qəsəbəsində anadan olmuşam. Şuşa Fatih Albert Əqarunovun kəndində anadan olmuşam. Göz açandan Albert Əqarunovun kitablarını Albert Əqarunov haqqında örnək almışam. Hər dəfə qərb üstünə gedəndə Əmrincə Albert Əqarunovun şəhidlik zirvəsində o zaman qəlbini gedib ziyarət eləmişəm. Uşaqlıqdan bu yana bəli, Allah canım şəhidlərimizə rəhmət eləsin. Elə oldu ki, 2015-ci ildə əsgərliyə daxil oldum. İnsani hərbisi də qulu eləmişəm. Tərtərdə on xəttə qulu eləmişəm. İki şəhidimizi aprel döyüşlərində vermişik. Əhmədov Elvin, Tovuz kəndinin Tovuz şəhərinin Yanıqlı kəndindən. Ondan sonra mənim bir də döyüş yoldaşım var, aprel döyüşlərindən Əkbər Pirbaşıyev. O ilə biz söz verdik ki, inşallah nə vaxtsa cənab prezidentimiz torpaqlar uğrunda bariz aparmağa qərar verirsə, mütləq ki, biz orada olmalıyıq. Ən azından bizim şəhidimizin qanlı yerdə qoyulmalıyıq. Məlum oldu ki, sentyabrın 27-ci döyüşlər başladı. Düzdür, mən sentyabr 27-ci yazmamışdım adını Əkbərlə mən. Biz cənab generalımız şəhid olan günü Suraxanın əqamatına getdiyi adımızı könüllü yazdıq. Sentyabrın 29-u gecə çağırıldıq. Çağırıldığımız müddətdə də insali hərbi hissədən qulluq elədik. Füzuli rayonundan başladıq ilk öncə. Siz Füzuli istiqamətindən başlamışıq. Elə müharibənin də ilk günlərindən artıq fəal şəkildə iştirak eləmişsiniz. Bəli. Sonra necə irəlilədiniz? Hansı istiqamətlərdə irəlilədiniz? Füzuli, Hadrut istiqaməti, Hadrutdan Tuğ istiqaməti. Tuğda yaralandım. Elə bu yaxınlarda da cənab prezident Ali Başkomandan Hadrutda Xocavənd rayonunda idi və elə Tuğ kəndində də oldu. Orada bir neçə şanlı səhifələri vərəqlədi yenidən. Hadrut döyüşləri elə belə döyüş olmayıb. Hadrut elə Ermənistan tərəfi üçün önəmli bir nöqtə idi, strateji məqamı idi və eləcə də Azərbaycan tərəfi üçün də elə idi. Çünki Hadrut tarixən Azərbaycan torpağı idi. O məntəqə işğaldan azad olardısa Şuşaya yol açılardı. Deyilmi? Elə deyilmi? Bəli. Siz Hadrut döyüşlərində iştirak etdiniz mi? Bəli. O döyüşləri necə xatırlayırsınız? Bizim Hadrutumuzun iki şəhidi, bizim bölümümüzün daha doğrusu, iki şəhidi Eyvazlı Rüfətoğlu. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onun Hadrutda erməni bayrağı vardı məktəbdə, məktəbin üstündə. Onu çıxartdıq. Azərbaycan bayrağı sancandan 15 dəqiqə sonra Eyvazlı Rüfət şəhid oldu. Düşmənin naryadına duruş gəldi. İnanmıyordum. Ondan sonra Hadrutdan qabağı ilələdi. Bizdə şəhid Hacıyev Kamran vardı. Bilmem bəlkə adını işləyirsiniz. Efirlərdən, televiziyalardan. Bəli. Bizim böyle yoldaşımız olub. Hacıyev Kamran, necə deyim sizə, bölümümüzə heç vaxt ac qoymuyub, suz qoymuyub. Axırınca verilən onun əlindən su içmişik, onun əlindən yemək yemişik son dəfə. O tamamı başqa idi, Hacıyev Kamran. Bizim bölümümüzün fəxri idi,
bizim bölümümüzün tadıydı. Həm şəxsiyyəti ilə, həm vətənpərvərliyi ilə örnək olan neçə-neçə oğullarımız şəhid oldu. Biz onları neçə yüzlərlə, minlərlə qardaşımızı, oğlumuzu, kimisə atasını itirdi bu müharibədə. Təbii ki, biz hər buraxılışımızda vurğuluyuruq ki, müharibə etkisiz olmur. Əgər biz bu müharibəyə başlamışdıqsa, hər şeyi gözə alıb başlamışdıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz bugün onlara borcluyuq. Bugün torpaqların bərpa olunmasında, geri qaytarılmasında, Azərbaycanın bütöv olmasında, başımızın belə dük, dik, qürurlu görünməyimizin səbəbkarı onlardır. Azərbaycan Əlbəttə. Ordusudur, Azərbaycanın qəhrəman, əfsanəvi zabitləridir ki, onların sayəsində artıq 30 il ərzində biz buna hazır idik və bu günü gözləyirdik və bugün də onlara borclu ömrümüzün ta ki sonuna qədər, nə qədər ki bu tarix var, nə qədər ki Azərbaycan var, bax o oğullara biz borcluyuq. Eləcə də siz qazilərimiz yaxşı ki varsınız və sizin dilinizdən o günlərə qayıda bilirik. Növbəti istiqamətiniz hansı oldu Hadrutdan sonra? Hadrutdan sonra Tux istiqaməti oldu. Tux istiqamətində gedirsiniz. Tux istiqamətində oktyabrın 19-cu gününə kimi vuruşdum. Demək olar çox qalmadım, 2 gün qaldım Tuğda. Tuğda olduğum müddətdə də məndə qabaq ki, xüsus təyinatlı qüvvələrin şəhidi var. O gün tam bir başqa idi. Siz hər şəhid adı çəkəndə görürəm gözləriniz dolur. Sizə yəqin ki, çox-çox pis təsir edir və o anı təkrar yaşayırsınız. Özünüz necə oldu yaralandınız? Özümü yanılamağa elə olduğu oldu nə olduysa. Çünki düşmən üst tərəfdən bizə hücum eləmişdi demiyorlar. Biz də sol tərəf boş idi. 19-cu günü yenə deməyə, mən o ağlıma sığışdırıb onu danışa bilmirəm. Yəni bilmirəm hansı hücum verilən başa salımcısı. O günü bir mən bilirəm bir döyüş yoldaşlarım verir ki, düz deyə yəni yenə deyirəm, heç birimiz qorxmurduq. Yəni mən orada bizim bölüyümüz və yaxud digər bölülərdən kimsə görmədim ki, ürəyində qorxu hissi olsun, nəsə bir qorxu hissi yaşasın, min şükür. Hamımız yəni, bilirdik ki, bu yolun axırı yoxdur. Ya getməli, ya olmalıdır, ya ölüm, ya qalın. İkisindən biridir. Mənim bir dostum vardı orada, İsmail, Diyah kəndindən. İsmailə biz həmişə deyirdik ki, yəni, elə Tuğda olan bir şeydir bu. İkimizin də cimizdə prosto telefon var idi, evlə əlaqə saxlamaq üçün. O evlə əlaqə saxlamaq biz bir həftədə bir dəfə, nə, 5 gündə bir kərəm danışa bilirdik. O da 2 dəqiqə, 3 dəqiqə çox çəkə bilmirdik, danışa bilmirdik. Mən İsmailla söz vermişdim ki, ya mən şəhid olsam, sən evə zəng edərsən. Bir də ki, İsmailin qardaşı mən bir buradan tanıyıram da, belə deyim də sizə, öz həyatından tanıyıram. İsmail də qayıtdı mənə deyir ki, bəs birdən mənə bir şey olsa, sən də qardaşıma zəng vurub deyərsən də ki, belədir. Yəni, çünki həqiqətən yəni, o vəziyyətə gəlib çatmışdıq ki, yəni, bilmirdik kim sağ qalacaq, kim nə cür olacaq. Bizdə məsələn, 2 dənə şəhidimiz var. Məmmədov Rəşad, Abbasov Səxavət, 2 dost idilər olar. Yəni, ikisi də bir yerdə şəhid oldu. İkisi də bir aramda şəhid oldu. Onlar da Tux istiqamətində şəhid oldu. Necə başladı Tux uğrunda döyüşlər? Saat neçə radələr idi və siz Tuxda necə oldu yaralandınız və ondan sonraki anları necə xatırlayırsınız? Biz gecə idi, çıxdıq Tuxa. Əmr elə verilmişdi. Bütün bölümümüzlə qalxdıq Tuxa. Gecə düzdür, normaldır. Yəni, bizi üçün normal olan sakitçilik, yəni necə az atəş kəsildi. Söyərə yaxın ərəb üçün birdən belə dəyişdi hər bir şey. Yəqin ki, Hadrutun işğaldan azad olunması düşmən tərəfini xeyli hiddətləndirmişdi və onlar qəbul edə bilmirdilər və öz ictimaiyyətindən də bunu gizlədirdilər. 100%. Bəli, gizlədirdilər və Hadrut bizdə də narahat olmayın, hər şey yaxşıdır deyirdilər. Ta ki, son vaxta qədər elə kapitulyasiya imzalandıqdan sonra da onlar Hadrutu yenidən geri qaytarmaq üçün çaba göstəriblər, cənab prezidentin vurguladığı kimi. Yəqin ki, Tux uğrunda döyüşlər də ona görə şiddətli
olub ki, düşmən tərəf israrla onu geri qaytarmağa çalışıblar və orada neçə-neçə şəhidimiz olub, siz də elə orada yaralanmışsınız. Düşmənin təslim olma anlarını necə xatırlayırsınız? Yəni, düşmən artıq təslim olub, ağ bayrağı necə deyərlər qaldırıb və bir növ artıq geri çəkilməyə hazırdır. Çünki artıq Tuğa qədər bir neçə ərazi işğaldan azad olunmuşdu, neçə-neçə şəhər. Onu çox-çox üzr istəyirəm. Yəni, mən yenə də deyirəm, axıra kimi mən döyüşdə qala bilmədim. Mən düşmənin təslim olmağını, düşmənin ağ bayrağı qaldırmağını. Tuğdan. Bəli, Tuğ kəndi ərazisində. Tuğ kəndi ərazisində sağ olsun bizim xüsus təyinatlı qüvvələrimiz bizə çox yardımcı oldu. Onların əməyi danılmazdır. Bəli, onların əməyi xüsusi olaraq çəkməliyəm. Boynumun borcudur. Hər bir hərbiçi dostlarımın, hər bir hərbiçi qardaşlarımın boynumun borcudur ki, onların adını çəksin. Biz onlara, onlar bizə yardımla. Elə dəmir yumruq da ona görə adlanır. Bu torpaqlar belə alınır. Nəinki Tuğ, nəinki Rəbrayıl, Füzuli, hər bir torpaq birliklə alınır, zəncirvari. Yəni, orada, necə deyim sizə, orada yəni, özümü fikirləşməyə kimsə və ya hansısa bir döyüş yollaşım, digər döyüş yollaşım. Heç kim özünü fikirləşmirdi. Vətən üçün? Bəli, hər şey. Çünki yenə deyirəm, bu... Ağatda olan filmində bir misra var, deyir, ağlayanım tapılsa nə var ölməkdən gözəl, nə var şəhid qanından, batan köynəkdən gözəl. Bu misraları belə xatırlamıram. Yəni, orada ya getməlisən, ya getməlisən, başqa yolu yoxdur. Çünki, yenə də deyirəm, bu bizim bu gələcək nəsillər, gələcək zabitlər, gələcək hərbiçilər, hər biri bu günləri xatırlayacaq hər halda. Mənə elə gəlir. Bu günlər, bu il, bu bir il, illər keçsə də bu unudulmaz bir şeydir. Bu 44 gün ərzində ümumiyyətlə, yəni unudulmaz bir şey olacaq. 44 gün ərzində hər biri bir dastan olan igidlərimiz böyük bir dastan yazdılar. Çox böyük ki, unudulmaz və hər xatırladıqca da qürur duyacağımız bir tarix yaşadıq. Biz sizə təşəkkür edirik, Kərim. Minnətdarıq bu gün studiyamızda qonaq oldunuz. Təəssüf ki, siz müharibədə yaralandığınıza görə son qələbə çağına qədər orada iştirak edə bilmədiniz. Amma yəqin ki, bu qələbə xəbərini çox qürurla, rəşadətlə elə yaralarınıza məlhəm olar. Qəbul etmişsiniz. Allah sizə can sağlığı versin. Sağlığınız heç bir zamanda bərpa olunsun. Fəxrimizsiniz, qürurumuzsunuz. Sizləri tanımaqdan dönə-dönə biz çox böyük fəxarət hissi ilə vurğulayıram ki, şadıq. Biz də minnətdarıq. Var olasın. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Amin. Şəhid analarının qarşısında baş əyirəm. Minnətdaram ki, elə bir oğul, elə bir qəhrəman böyüdüblər. Minnətdarıq. Allah hamısına can sağlığı versin. Başımızın tacı qalmasın. Sağ olun. Belə, dəyərli izləyicilər, bugünlük də studiyamızda 2-ci Qarabağ müharibəsində iştirak etmiş qazimiz Şərifov Kərim qonağımız idi. Biz onunla bir yerdə bir neçə qızğın, fəal şəkildə döyüşlərdə aktiv iştirak etmiş şəhərlərimiz, kəndlərimiz uğrunda olan döyüşləri xatırladıq. Növbəti verilişlərimizdə isə yenidən studiyamızda daha bir 2-ci Qarabağ müharibəsi iştirakçısı ilə sizin qarşınızda olacaq. Odur ki, bizi izləməyə davam edin, Bedu TV-də qalın, hələlik sağ olun.